Qış aylarında xüsusilə bölgələrdəki məktəblərin sinif otaqlarını qızdırmaq üçün bu ildən quraşdırılan pelet sobalarının ciddi təhlükə yarattığını göstərən video yayılıb. Bölgə TV xəbər verir ki, sobanın təhlükəsi barədə videonu müəllim Hamlet Dadaşov paylaşıb. O qeyd edib ki, məktəblilər pelet sobalarının yaratdığı təhlükə ilə üz-üzə qalıb. Artıq demək olar ki, ölkənin bütün məktəblərində video gördüyünüz bu pelet sobalarından istifadə olunur. Onun yanması üçün daha çox oksigenə ehtiyac var. Təsəvvür edirsiniz, bu göz görə şagirdləri potensial məhvə aparır. Yanarkən otağın havasını ağırlaşdırmaqla yanaşı, adamda baş ağrısı, ürək bulanma, halsızlıq, boğulma halları yaradır. Həm müəllimlərin, həm də şagirdlərin orqanizmində hansı fəsadlar törədəcəyi yəqin ki, nə vaxtsa bir üzə verəcək. Bunlarla yanaşı bu sobaları təhlükəsizlik cəhətdən heç də etibar etmək olmaz. Çünki içərisindən sıçrayıb döşəməyə düşən pelet közləri hər an yanğın təhlükəsi yarada bilər. Dərs məşğələsi zamanı çəkdiyim videoda bunu deməyə əsas verir. Bu məsələ qısa zamanda öz həllini tapmalıdır. Əks halda ciddi fəsadların baş verəcəyi qaçınılmazdır. Digər müəllimlər də sözü gedən sobanın təhlükəsini qeyd ediblər. Müəllimə Rəqsanə Həsənova bildirib ki, sobanın çox pis iyi var, adamın ürəyi bulanır, başı ağrıyır. Odun peci bundan yaxşı idi, qızılmadığı istisinə, kör olduq tüstüsünə. Müəllim Amil Dadaşov da deyilənlərə qoşulub. İnsana çox pis təsir edir, sinifdə çox ağır hava olur. Uşaqlar tez-tez narahat olur və sinifi tərk etmə məcburiyyətində qalırlar. Qeyd edək ki, pelet sobalarından dekabr ayında Salyan məktəblərinin birində kütləvi zəhərlənmə də baş vermişdi. Söz gedən sobalar məktəblərə bu ildən quraşdırılıb. Rəna Rövşənqızı, BTV.